Sinkrafazatron. Getir gündeli bir beş. Ve Hamadan birinci olarak düzgün cevabı yazan Messi'si sualımız birerdi. Karandaşım arada düşün bilmirsiniz. Bütün Elbrus adını taşıyan adamları sağım çattırmaz. Çünkü biz bildik Elbrus dağı var. Ben niye Kazbek yok? Söndür o mikrofonu. Bəli, bəs. Qvazyak şirkətinə təşəkkürümüzü bildiririk. Kondisioner olmayanlar üçün ən yaxşı vasitə iki pəncərəni açmaqdır. Belə. Qvazyak firması. Qvazyak firması. Yeri gəlmişkən onun birinci ixtiracısı Steve Wozniak olub. Fast Love mahnısı idi. Mənim nədənsə dərhal ev dovşanları yadıma düşür. Yaxşı. 220 kilometr saatdə gedirdiysə, Natiq Zərbəliyev kilometr saniyədə gedir o qədər. Mik mik. Və o qədər bizim verişimizin sloganı deyim, yoxsa guideline-ı deyim, nə bilim, pack shot deyim. Saxla məni, xayiş edirəm. Lazım deyil. Saxla, çünki yıxılıram. Amma ondan öncə bizə gələn SMS-i oxumaq istəyirəm. 4875 bizə yazar ki, Şon, Cavid, mən deyirəm, ha, başqa natiqdir. Qaraş, bura sür.